Bəli, əziz qardaşlar, hər bir müsəlman günah edəndir, xəta edəndir. Və günah və xəta etdiyi təqdirdə günahlarına görə Allahın qarşısında xəlvətdə o ağlayarsa, Allah Teala onu nicat tapanlardan edər. Fikir verin, Rasulullah sallallahu aleyhi və səlləm dedi ki, kim susarsa, yəni dilini qoruyarsa, bir mənalı olaraq nicat tapar. Ona görə dəyərli qardaşlar, hər bir müsəlman çalışmalıdır ki, bu həyatda dilini qorusun, nicat tapması üçün, Allahın razılığını qazanması üçün və həmçinin Allahın məğfirətinə, bağışlamasına nail olması üçün, əməllərinin islah olması üçün çalışmalıdır, dilini qorusun. Və dili qorumaq həm insanın dünyada, həm də axirətdə bir çox xeyirlərə nail olmasına səbəbdir. Uca Allahdan istəyirəm ki, bizim hər birimizə dilimizi qorumağı nəsib etsin. Allahdan diləyirəm ki, bizim hər birimizin dilimizlə etdiyimiz xətaları, nöqsanları, günahları bağışlasın. Allahdan diləyirəm ki, bizi öz dini üzərində sabit qədəm etsin və bütün əməllərimizi ixlaslı etsin və uca Allahdan istəyirəm ki, valideynlərimizə rəhm eləsin, zürriyyətimizi salihlərdən etsin və Allah Teala zülmə məruz qalan bütün müsəlmanlara yardım etsin və Allahdan istəyirəm ki, hər birimizi iman üzərində yaşadıb, iman üzərində bu həyatdan köçməyi müvəffəq etsin. Sallallahu ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Subhanekallahumma ve bihamdik. Eşhedü en la ilahe illa ente estağfiruka ve etubu ileyk.